Yaxın zamanlarda tibb işçilərinin maaşları ciddi şəkildə artacaq. Bunu Reala İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin sədri Zaur Əliyev bildirib. Bəli, bunu biz heç vaxt açıqlamamışıq bu rəqəmləri. Ona görə açıqlamamışıq ki, çünki bu hələn birinci ay ödənilməlidir və bu xidmətə bağlı olan rəqəmlər olduğuna görə bunlar sadəcə təqribi rəqəmlərdirlər. Yəni bu yuxarı aşağı təqribi də olsunlar. Misal üçün, mən həkim heyətinə qeyd etmək istəyərdim ki, ambulatorda terapevtik və pediatrik ixtisaslar üzrə həkimlər bu hesablanmış əmək haqları 751 manat arası, 1000 manat arası bu başlayır belə. Orada müəyyən əlavələr də var. O gecə sməninə görə və yaxud da ki, hansısa iş şəraitinə görə əlavələr var. Onlar da üstünə gəlir bir neçə yüz manat. Əgər bu terapevtik və pediatrik həkimlər stasionarda işləyirlərsə, artıq bunların əmək haqları 1200-1600 arasına qalxır. Həkim, mama, ginekoloqlar və bütün cərrahi ixtisaslar üzrə stasionarda bu 4500-6000 arasına civarında belə nəzərdə tutulub. Yəni, o da ki, nə qədər əməliyyat eləyib və yaxud ki, nə qədər xəstə görüb, ona uyğun hesablanır. Cərrahi ixtisaslar üzrə çalışan asistent həkimlərdə də orada da 1000 manatla 1300 manat arası rəqəmlər təqribidir. Anesteziyoloqlar, reanimatoloqlara da 1200-1700 arasıdır. Diaqnostik ixtisaslar üzrə 1300-2000 arası rəqəmlərdir. Təcili tibbi yardım üzrə həkimlərdə 1200-1300 arası. Və belə digər, tibb bacılarında misal üçün deyərdim, bu da maraqlı ola bilər, orada kütlə böyüdür. Cərrahi və reanimasiya üzrə tibb bacılarında 466-486 arası, stasionar laborator 416-436, təcili tibbi yardımda 612-652. Yəni ki, rəqəmlər təqribi belədir. İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin sədri Zaur Əliyev ilə geniş müsahibəyə bazar günü saat 21:00-da efirə gedəcək Mirşahinin vaxtı verilişində baxa bilərsiniz.